Bugün çox tövsiyə olunub ki, məsələn, imkanlı insanlar bacardıqları qədər bugünkü gündə ehtiyaclı insanlara yardım eləsin. Biz hər dəfə dəfələrlə bunu təkrarlayırıq. Bəzən deyirlər ki, imkanlı insanları, varlığı, sərvəti, dövləti olan insanları bəziləri çox ittiham edir. İnanın ki, ətrafımızda olan belə insanlar çoxları çox ailələrə bugünkü gündə mən gördüm, həqiqətən çox sevindirici aldı ki, kömək edirlər, yardım edirlər, onlara dəstək olurlar. Amma bəzən olur, bəzi insanlar unudulur, yaddan çıxarılır. Biraz da diqqətli olaq. Bu işlərdə bugünkü gündə biraz da diqqətli olaq. Hərəmiz bacardığımız qədər, gücümüz çatdığımız qədər bu insanlara yardımcı olaq, kömək edək. O vaxt alimlər danışardılar ki, İbrahim əleyhissalamı oda atanda quşun biri dimdiyində çör-çöp atır odun üstünə, qarışqanın və ya qurbağanın deyirlər. Ora su attığını görürlər. Hər ikisinə sual verilir. Bunlar bir ibrətdir, bunlar bir düşüncədir. İnsan fikirləşsin, bunu düşünsün ki, burada nə demək istəyirlər insan üçün. Həmən o quşa deyəndə ki, sən dimdiyində aparıb odun üstünə, o atəşin üstünə bir çöp atmağın nə fayda verər? Ona nə təsir görsədər? Və yaxud da ki, həmən o qarışqaya və ya qurbağa edilər ki, sənin apardığın su ona nə təsir edər? Ona nə faydası olar? Onu söndürə bilməz ki. Orada o dimdiyində çör-çöp atan quş deyir ki, mənim mövqeyim budur ki, mən atəşin tərəfindəyəm, nəmrudun tərəfindəyəm, pisliyin tərəfindəyəm. Amma o su aparan qurbağa və yaxud qarışqa, rəvayətlərdə müxtəlif keçib. O da deyir ki, mən bu su ilə bilirəm mənim atdığım su, o da bir təsir eləməz. Sadəcə mən öz mövqeyimi bildirmək istəyirəm ki, mən İbrahim əleyhissalamın tərəfindəyəm. Yəni, bugün bunları bizə misal gətirməkdə məqsəd budur ki, kimin gücü nəyə çatır? Zərrə qədər bir yaxşılıq edərsən, əzrin görərsən, savabın görərsən, zərrə qədər bir pisli görərsən, cəzasını çəkəcəksən. O da çalışaq bu ayda, bu günlərdə belə bir kritik məqamda diqqətli olaq, yaxşılıqlarımızı daha da çox edək.